Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində artıq 3 ilə yaxındır gözlədiyimiz bir hədiyyəni almışıq YouTube-dan. YouTube şirkətindən nənəmin mətbəxinə hədiyyədir 100 min abunə üçün bizə gümüş buton göndəriblər. Mart ayında artıq kanalımın 3 yaşı tamam olur. Bu 3 ildə qazandığım bütün uğurlar sizinlə bağlıdır. Bu uğurlar üçün sizə borcluyam. 100 min abunə, 100 min dost, 100 min səs, 100 min sevgi deməkdir. YouTube-un gümüş butonunu sizinlə birlikdə qazanmışam. Bu uğurum üçün ən çox siz izləyicilərimə borcluyam. Çox sağ olun, əziz həmvətənlərim, əziz izləyicilərim. YouTube-un təşəkkür məktubu. Və gözlədiyimiz gümüş buton. Nənəmin mətbəxi Ruhiyyə Vaqiflə. Bu gümüş buton mənim əsl yeni il hədiyyəm oldu. Bu gözəl hədiyyə üçün əvvəlcə sizə, sonra YouTube-a təşəkkür edirəm. Hamınızı Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibəti ilə təbrik edirəm. Yeni iliniz mübarək olsun. Yeni ildə hamınıza bol-bol uğurlar, nailiyyətlər arzu edirəm. Xalqımıza, yurdumuza sülh, əminəmanlıq arzu edirəm. Daim bizimlə qalın, kanalı izləməyi unutmayın. Sağ olun.